Dünya liderləri isə Haqada toplaşıblar. 53 ölkənin dövlət və hökumət başçılarının toplantısında Amerika Birləşmiş Ştatlarının prezidenti Barack Obama, prezident İlham Əliyev arasında görüş olub. Azərbaycan Prezidenti İlham Əliyevin də qatıldığı nüvə təhlükəsizliyi sammitinin ikinci günü start götürüb. Hollandiyanın Haqa şəhərində baş tutan sammitin əsas müzakirə obyekti Ukrayna böhranı və Kırım məsələsi ilə əlaqədar Suriyaya qarşı atılacaq addımların müzakirəsidir. Haqa nüvə təhlükəsizliyi sammitində 53 ölkənin dövlət və hökumət başçıları iştirak edir. Azərbaycan Dövlət Televiziyasının yaydığı məlumatda bildirilir ki, Prezident İlham Əliyev bu görüş zamanı Amerika Birləşmiş Ştatlarının prezidenti Barack Obama ilə görüşüb. Prezident İlham Əliyev Haqada Beynəlxalq Atom Enerjisi Agentliyinin baş direktoru Yukiya Amon ilə də görüşüb. Görüşdə Azərbaycan ilə Beynəlxalq Atom Enerjisi Agentliyi arasında səmərəli əməkdaşlığın qurulduğu, ölkəmizin nüvə təhlükəsizliyi sahəsində etibarlı tərəfdaş olduğu bildirilib. Prezident İlham Əliyev isə nüvə təhlükəsizliyinin ölkəmiz, region və dünya üçün əhəmiyyətinə toxunaraq Ermənistanda seismik zonada yerləşən və artıq köhnələrək müasir standartlara cavab verməyən atom elektrik stansiyasının fəaliyyətinin bütün region üçün ciddi təhlükə doğurduğunu diqqətə çatdırıb.